Dairə seçki komissiyalarının hamısı kompüterləşdirilib və digər lazımı avadanlıqla təmin olunub. Kompüterlər dövlət avtomatlaşdırılmış informasiya sisteminə qoşulub. Bu da bütün məlumatların Mərkəzi Seçki Komissiyasının Seçkilər İnformasiya Mərkəzinə operativ ötürülməsini təmin edəcək. Bu sözləri Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov Seçkilər İnformasiya Mərkəzində keçirilən mətbuat konfransında söyləyib. O bildirib ki, seçkilərlə bağlı məlumatlar Mərkəzi Seçki Komissiyasının internet səhifəsində yerləşdiriləcək. İlkin nəticələrin isə 21.00-da elan olunması gözlənilir.